Salam əzizlərim. Hər birinizi xoş gördük. Mən Karma astroloq Tara və eyni zamanda da professional taroloq. Bu gün mən sizləri bir sehr etməyi öyrədəcəm və bu sehr istədiyiniz qədər pulu, paranı həyatınıza çəkməyə sizə kömək edəcək. Bunun üçün sizə sadəcə bir qırmızı qələm lazımdır və ritualın nəticəsi olacağına qənati veririm. Yeter ki, inanaraq və qaydasınca edin. Dəfələrlən sınamışam, illərlə tətbiq etdim və özümün də istifadə etdiyim bir ritualdır. Bir qırmızı qələm, sadəcə olaraq bir sadə vərəq, ölçüsünün heç bir əhəmiyyəti yoxdur, zaten kiçildəcəyik və bir də öz biləyiniz lazımdır ritual üçün nə edirik? Biləyimizə bir sonsuzluq işarəsi çəkirik. Biləyimizə bir sonsuzluq işarəsi çəkirik. Sonsuzluq işarəsi. Bəli. İndi mənim sonsuzluq işarəmin çox da bəyənməyim bilərsiz, amma fərq etmir hansı ölçüdədir. Daha kiçik daha böyük, amma mütləq şəkildə qırmızı qələmlə çəkməlisiz bu işarəni. İşarəni çəkdikdən sonra ovcunuzun içinə istədiyiniz məbləği yazırsınız. Deyək ki, mən 5000 manat istəyirəm. 5000 manat istəyirəm. Manat istəyirəm. Bunu da hansı böyüklükdə istəsəniz yazırsınız fərq etməz və burdan kiçik bir ox işarəsi qoyursunuz. Kiçik bir ox işarəsi. Ritualın qaydasını unutmayın. Mütləq şəkildə qırmızı qələmlə olmalıdır biləyimizə. Nə edirik? Sonsuzluq işarəsi və ondan çıxıb ovcumuza doğru istiqamətlənən kicicik bir ox. Və ovcumuzun içinə istədiyimiz məbləği yazırıq və bu ritualı nə vaxt edə bilərik? Ritualı yalnız həftənin 7-ci günü, 1-ci 7-ci gündən növbəti 7-ci günə qədər. Yəni bu diləyiniz 7 gün içində gerçəkləşəcək. Mütləq şəkildə inanın. Və sonra nə edirik? Sonra nə edirik? Vərəq götürürük və bu vərəqə yenə yəni eyni şəkildə sonsuzluq işarəsi çəkirik və istətimiz məbləği qeyd edirik. Sonsuzluq işarəsi çəkərək və sonsuzluq işarəsi çəkib istədiyimiz məbləği yazırıq. Dəh ki yenə eyni şəkildə 5000 manat artıq ayıram. Və dörd tərəfdən 1 unutmayın 2 3 Və dörd tərəfdən ox qoyuruq. Dörd tərəfdən ox qoyuruq və nə edirik? Vərəqi daha kiçik bir halə gətirək. Və yenə sonsuzluq xəttini çəkirik. Dörd tərəfdən ox qoyuruq. Oxun ucları sonsuzluq işarəsinə doğru olmalıdır. Buna diqqət edin və bunu cüzdanınıza yerləşdirirsiniz. Kaşlokunuza qoyursunuz. Çantanıza da qoya bilərsiniz. Bəziləri mənim kimi çanta daşımağı sevir, cüzdanı bəşan əlimizə yatğın olmuş çox sevdiyim bir pasiyentimin müştərim mənə hədiyyə etdiyi bir çanta var və bunu yerləşdirirəm çantama. Tam bu 7-ci gündən növbəti 7-ci günə qədər istədim bu dilək həyata keçəcək. Bunu sizə qərarət verirəm. Həmin olun. Ritualı paylaşmağı, bol-bol yorum buraxmağı unutmayın. Çünki paylaşmağı enerjinizin frekansınızı daha da yüksəldəcək, inancınızı daha da dərinləşdirəcək və onun həyata tez zamanda keçməsinə daha da yol açacaq. Sizləri çox sevirəm. Hər zaman pulla qalın. Hələlik